Verir, hamı da pis qələmə gedir də, başa düşürsən? Heykəl qurulmayıb. Zahir müəllim bizi üçün yaratdı. Bilenler sizin aileydi de. Kimiydi? Ceylan, Aslan Aygün, üçü, Arzu, dördü. Oyunların parçaları. Kimiydi? Oyun parçaları. Bir oyunun parçaları. Oyun qutarıb da. Yalandan yıkılmaklar, yalandan durmaklar, eğilmekler. Asablaşma. Ağzımı niye açtırırsın benim? Bilirəm də, bir dənə sən... Esma xanım, asablaşma. Başqa heç kim yox. Asablaşma. Yok değil ki. Oyunun parçaları burada duruptu. Pul kazananlar burada duruplar. Günde ne kadar pul alırdılar? 100 manat, 80 manat oyun oynayırdılar çünkü. Biz niye almırdık? Bize niye vermirdiler? Çünkü biz oyun bayt değilik. Biz düzgün adamlarız. Ayıptır. Hele utanmadan da kadınlığa sen bilmirsen hiç ne danışma. Esra Hanım da oradan özü çıkıp gelip o iminle o kadına göre çıktım ben oradan ki ben böyle adamların yanında oturabilmem. Tutunup istəyirsən her halıyla tutuq xəstə qızdır. Hele bilmək olmaz senin uşaqların ne iş gələr. Ay Esma xanım, o tutuya gəlmişəcək adam tutu var, belə pis var. Aslında sənin qadına. Tutu varıdır mülkü özünə, heç kəsə dəxli yoxdur. Niyə o insan, əlil adam olan insan 5-ci mərtəbədən, 9-cu mərtəbədən ev alır? Qulaq as, kimsə ona borcu var, belində onu qaldırıb endirməyə. Kesin birinci mərtəbədən alsın. Bir də əlil maşın alsın. Pulunu yiyənlər olur. Onun pulunu yiyənlər, ondan istifadə edənlər bəli. Tutuya oynananda heç tutun xəbəri olmayıbdı ki, deyiblər ki, deməyin bura suyu gəlmir, işığı gəlmir. Niyə? Baxmadınız böyle şey o adam zəng eləyəndə ora. Mən izləyirəm, mən bütün verişləri izləyirəm. Kim oradan ağarır? Bax oğlum, bax insan hələ bilmərik sabah kimin başına nə iş gələr, kimin balasının başına nə iş gələr, hələ heç kəs bilmir onu. Başa düşürsünüz, ona görə getmir, ay Esmira xala. Söhbət ondan gedir ki, onun başında 5 dənə şiş var. 5 dənə şiş var. 5 dənə şiş olan başında ankoloji xəstə kimi bir şeydir o. O yeriyə bilmir, o gəzə bilmir. Mən onun tərəfində deyiləm, amma Allahla danışırım. Başa düşürsünüz? Ona Aysiman baxırdı da, eləmi? Aysiman baxırdı siftə gününə. Aysiman baxırdı. Ay qadınam. Sonra Aysimanın adına söz çıxartdı. Sonra o sarı yoldaşına boşanan nədir? Boş yerə çıxartmayıb. O boş yerə çıxartmayıb. Sonra üzr istədi ki, mən elə söz deməmişəm. Atam, bilirsən nə var? Bilmədiyi şeyləri danışmayın. Bura sosial şəbəkədir. Biz danışmırıq, biz gördüyümüzü deyirik, bir də eşitdiyimizi deyirik burada. Başa düşdünüz? Sakitçe bakın. Başqa söhbət eləmirik. Zarı verişinə mən izləyirəm. Mən TikTok doludur. Bu belə getdi. O xanıma bax, ora bir avaralar gəlir. Ay qız, sən bizi tanıyırsan. Allah kömək olsun. Projenin demək istədiyi ki, qoymasın. Çıxartmasan onu oradan düşünməsən. Sən mənim canıma gələ bilməzsən Aygün. Çıxart o dəstəli oradan. Heç kəs yoxdur burada. O gedibdir. Çıxıbdır. Bayaqdan danışır orada. Axırda da deyir ki, ora gələnlər evsiz eşiksiz adam var. Evsiz eşiksiz. Sən gələn görməyən. Ondan sonra süprüntüler, küçede kalmışlar var. Ama hamısına şamil eleme, yekar vakti düşürdün onu oradan. Bir de onu konuşmuyorsun. Aygün, bir de o adamı Mən canını bağlayıram, qonaqlarımız gəlir. Sağ olun, danışarıq. Yaxşı. Mən də eşitdim, baxdım, mən də eşitdim. Yaman içərisi götürürüm. Ay bacı, biz Aydın Qanunla ayrılmışıq gözəl. Qaynananın haqqı var, mən qaldığım evə getsin. Üç gelmə gəl. Hə. Onun haqqı yoxdur, mən qaldığım evə getsin. Mənim varlıq eləsinlər. Hə də, düz deyirsən də, daha ki ayrılmışsınız da. Yəni, Qanunla ay bacı, sənin evə gəlirlər. Qaldığım evə gedirlər, düzgün hərəkət deyil baxır. Kim gedir, kim? Deyirəm. Ceyran ana. Nöqtə atırlar, spama düşürsən. Eləmin də, ay dostlar, niyə eləyirsiniz ki? Səssiz atın da onları. Quran səssiz atın. Atıram həyatda. O niyə gedirsin? Eləmin. Mən də olub, keçən da təzdən nə bilmək, insandılar da. Sən musiqi Az mən qaynanam məndən əl çəkməyən kimi, bunun da qaynanası bundan əl çəkir. Bir götürmür, bu mən kimi. vaxtı ikən istəmir də, yaxından çıxıb deyəsən. Az mənim də qaynamda var, almenta atırmışam yerə, hər bir yerə
Nədir? İddia qalxılır, iddialar geri qaytarılır. Alimentə qalxmışam, məndən əl çəkmir. İndi səndəki də əl çəkmir dəsən. Necə? Sen bakıya. Özəl müəllim bir özəl çağırmamış da gəldi. Özəl zəng edib çağırmalıdır. Bana kıvırcı bak. Allah, yuxu yatmamışam. Yatmaq istəyirdim. Saat 6'da gedib qonaqla. Durub dolma pişirəm indi. Yığışdırdım, oturdum. Bizdə nə qədər dolma yiyir, ay bacı. Ay bacı, ben dolma. Aygün eve getmişdin bugün. Yox, işdə qalmışam. Oy, hayır düz deyirsən. Saat 7-də işdə olmalısan amma indidən işləsən. Arada gedib də. 7'də evə getməliydim, 7'də evə getməliydim. Qaldım da. Qaldım. Hə də onu deyirəm də. Elədim, qaldım. Hə, dedim biraz başımı qoyum, dincəlim də, biraz gözümü ya. Duraram, saat Məcbur 6'da. deyə get evdə istirahət elə də. 6'da atılır da, bura 6'da atılır. Özüm atıb, özüm bağlayıram da. Dedim, afisiyat gələnə kimi Hə. yollarını yazıb düzəltdim ki, daha yazırdı da, yasamaldan gəlir. O da sözdə çağırır. Xanımla, necəsiz ay xanımla? Hala, siz yapın. Bacın nətər adamdır? Var. Vallahi bizden iştirakçı olup da ben ona pislik görmedim. Yəni bel bağlamaq olar. Sapın üstünə nəsə. Buranın aşağısı var, yaxşı iştirakçıdır. Bizle beraber ATV'de iştirakçı olup da ben onun pisliğini görmedim. Allah var adam bakın üstünde. Ancaq mən Musaf qızını oğrayanmıram ha. Oğlayan gəlib oğlaya baxaram. İmkan vermir də. Aygün sakız oğurlamaq istəyirlər. Ay, sərbiş, yanacım püskürdü. Yanacım püskürdü. Ben diyeyim, din acım pisliğinde. Gözəl. Hayda.